Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyası nasizmin, neonasizmin qəhrəmanlaşdırılması və irqçiliyin, irqi diskriminasiyanın, ksenofobiyanın və bunlarla əlaqəli dözümsüzlüyün müasir formalarının eskalasiyasına imkan yaradan digər praktiki növləri ilə mübarizə haqqında qətnamə qəbul edib. Sənədin qəbul olunmasının lehinə 133 ölkə səs verib. Qeyd edək ki, Amerika Birləşmiş Ştatları və Ukrayna sənədin əleyhinə səs veriblər. Avstriya, Fransa, Türkiyə, Çexiya və Slovakiyada daxil olmaqla 52 ölkə səs verməmək hüququndan istifadə edib. Mayın 9-u Rusiyada da və bəzi ölkələrdə də Böyük Vətən müharibəsinin 75 illiyi qeyd olunacaq. Yenə də nasizm qurbanları anılacaq. Və belə bir ərəfədə möhtəbər təşkilat olan Birləşmiş Millətlər Təşkilatında nasizmə qarşı mübarizəni ön planda tutan qətnamənin qəbulu çox vacib idi. Bu bir daha dövlətlərə mesajdır ki, nasizm hələ ortadan yox olmuyor. Nasizmi qəhrəmanlaşdıran ölkələr var. Xatırladaq ki, nasizmi qəhrəmanlaşdıran ölkələrdən biri də Ermənistandır. Paytaxt İrəvanın mərkəzində faşizm ideologiyasının qatı nümayəndəsi, Böyük Vətən müharibəsi illərində faşistlərlə sıx əlaqədə olan Qaregin Nujdenin 6 metr hündürlüyündə abidəsinin mövcudluğu buna baris nümunədir. Düşünürəm ki, bu qətnamə Ermənistana da bir mesajdır. Çünki Ermənistanda da nasizmi qəhrəmanlaşdırırlar, nasistlərə heykəllər qoyurlar. Bunun ən böyük nümunəsi Qaregin Nujdeyə qoyulan heykəldir. Hələ də Ermənistan müqavimət göstərir, nəyləsə müdafiə etməyə çalışır. Amma hətta baş nazir Nikol Paşinyan da etiraf etməyə məcburiyyətində qaldı ki, bəli, Qaregin Nujde faşistlərin əməkdaşı idi. Hələ cari ilin oktyabr ayının 11-də Türkmənistanın paytaxtı Aşqabadda MDB Dövlət Başçıları Şurasının məhdud tərkibdə iclasında Azərbaycan prezidenti İlham Əliyev çıxışı zamanı bu məsələni qaldıraraq Ermənistan hakimiyyətinin iç üzünü birlik ölkələrinin rəhbərləri önündə ifşa etmişdi. Мы главы государств неоднократно выступали против героизации фашистов. К сожалению, такое происходит на пространстве СНГ, в частности в Армении, где прежняя власть установила в центре Еревана памятник фашистскому палачу и предателю Гарегину Тер-Арутюняну, служившему у немецких фашистов под кличкой Гарегин Нжде. Большая группа ветеранов войны из стран СНГ неоднократно выражала решительный протест против этого циничного шага прежнего руководства Армении. İlham Əliyev həmçinin Rusiya Xarici İşlər Nazirliyinin məsələ ilə bağlı məruzəsinə toxunaraq, Ermənistanın özünə müttəfiq saydığı Rusiyanın da bu məsələdə əslində hansı mövqedə olduğunu Ermənistan rəhbərliyinə xatırlatmışdı. Бывшая правящая республиканская партия Армении предпринимала шаги по увековечению памяти такого неоднозначного политического деятеля националистического толка, как Гарегин Нжде, в отношении которого имеются информации о сотрудничестве с Третьим Рейхом, кавычки закрыты. Это позиция МИДа России. Sadaladığı faktlardan kifayətlənməyən Azərbaycan prezidenti həm də Rusiyanın müdafiə naziri Sergey Şoygunun sədrliyi ilə nəşr edilən 12 cildlik 1941-1945-ci illərin Böyük Vətən müharibəsi ensiklopediyasının Böyük Vətən müharibəsi illərində gizli müharibə, kəşfiyyat və əks kəşfiyyat adlı 6-cı cildində dərc edilən müharibənin son dövründə hərbi əks kəşfiyyatın fəaliyyəti adlı məqalədə Nujde ləqəbli mühacir Tər-Arutyunyanla bağlı faktları ortaya qoyaraq Ermənistan rəhbərliyini çox çətin vəziyyətə saldı. Главным лозунгом Нжде было: кто погибает за Германию, тот погибает за Армению. Комментарии тут излишни. Нжде был арестован и закончил свои дни во Владимирской тюрьме. Так вот этому предателю и палачу в 2016 году в центре армянской столицы был установлен памятник высотой почти 6 метров. К сожалению, новая власть Армении не демонтировала этот памятник. Считаю, что героизации фашизма нет места на пространстве СНГ. Благодарю за внимание. Azərbaycan prezidentinin MDB dövlət başçıları qarşısında sadaladığı faktlar, tarixi faktlar, MDB dövlətlərinin bu mövzuda mövqeyi Ermənistanın iç üzünü ifşa etməklə yanaşı, onların alçaqlığa ucaltdıqları abidəsini sözün əsl mənasında göydən yerə vurur. Ümid edirik ki, BMT Baş Assambleyasının qəbul etdiyi qətnamə bu cür halların qarşısını almağa kömək edəcək. Qeyd edək ki, 60-dan çox ölkənin həm müəllifi olduğu qətnamə, dövlətləri bütün müvafiq vasitələrlə o cümlə tələb olunduğu təqdirdə qanunvericiliklə irqi diskriminasiyanın bütün formalarını aradan qaldırmağa çağırır.